Ümumiyyətlə, keçmiş gedməlidir, əziz qardaşım. Yəni ki, insanlar azad deyil. İnsanlar istədikləri kimi yaşamırlar hal-hazırda. Mən kameraya baxmaq istəmirəm, brad, o kamerada. Mən bu suala elə qəşən cavab verərdim ki, prosto hamımızı apararlar. Tuncay tato ustasıdır, tato artistidir. O insanlara xoşbəxtlik verirəm. Adır kağız kifayət eləmir mən artıq. Daha başqa yerlərə yazmaq istəyirəm, yəni insan bədəninə yazmaq istəyirəm, tuala yazmaq istəyirəm. Tato bu cəmiyyətin bir parçasıdır, indi deyilsə də olacaq, açansa olacaq. Yəni, olanda ən azından mənim vicdanım rahat olacaq ki, mən bu cəmiyyət üçün nəsə eləmişəm. Çıxa bilməmişik hələ o auradan, hansı ki, üstümüzdə olan baskıdan, çox xəyallarımıza tabu qoymağımızdan heç birimiz bu dünyaya nəyə görə gəldiyimizi bilmirik. Yeni inanclar axtarım özümə, haçan ki, yeni inanc tapacam özümə, onda vicdanıma bəhanələr uydurmaqdan əl çəkib deyəcəm ki, mən bu dünyaya buna görə gəlmişəm. Dini inancım yoxdur, heç bir dinə inanmıram, bir yaradılış var, buna inanıram. Qadına heç nə yaraşdırmırlar ki, onsuz da Azərbaycanda qadın uşağa baxmalıdır, kartoşka pişirməlidir, evi yığışdırmalıdır, qab yumalıdır. Qadın budur yəni ki, ya da seks objesi kimi yanaşırlar hamı qadına, nə bomba şeydir, nə bomba cividir. Qadın tatı niyə vurmalıdır? Ona görə ki, qadın onu istəyir. Qadınlar daha çox üstünlük təşkil eləyər kişilər icazə versə, yəni qadınların evlərindəki kişilərdən söhbət gedir. Yəni icazə verin də bu azad bir şeydir. Siz eləyirsiniz, o da eləyə bilər. Burada problem yoxdur. Xəyanət eləmir ki, sizə tato eləyir yəni. İntim heç bir yerə tato vurmuram. Mən sənətimi ora qədər alçaltmamışam hələ. Yoxsa ki, my life, my rules. Onu o vaxtı paradda çıxartmışdılar da, yəni LGBT-nin üzvləri. Məncə insan bu dünyaya bir dəfə gəlirsə, hər istədiyini eləməlidir. Atla, məsəl üçün, mən dağa çıxmışam, amma adam da var ki, atla, yəni ki, yaxındılar da, mehribandılar. Necə eləyə bilər? Bu, bizim eləyə biləcəyimiz bir şey deyil. Qaqa, məndə bu görsənməlidir, başa çıxsan. Burada heç olmasa sinəmdən sarıq çıxadan, buradan bir damcı çıxsın. O deyil də, yəni ki, o, tatu gələcəyin özüdür də, əziz qardaşım. Tatu insanla eyni yaşdadır. Qədimdə insanların şəxsiyyət vəsqəsi olub bu. Ümumiyyətlə, keçmiş gedməlidir, əziz qardaşım. Mənim özümdə də gedməlidir, hamı da gedməlidir. Amma gedmir də, neynirsən? Gəlib dilənir bəzi yerlərdə, onunla üzləşməli olursan.